necəsidir ay. Hamımız Nuhə xan olaq, hamımız beşləyə Nuhə xan olaq. Dedi Hüseyin, ay qardaş, ay qardaş. Hüseyin susuzluğum bilir. Sən için su getirmişəm. Dedem oğlu birit de qəbrimizde mənə rahu getirmişəm. Hamı da siyahsən. Çox zəhmət vermərəm, zəhmətim tamam çüvəndilər. Əyləşdi qardaşın o qəbri üstündə. Elə döşəndi xanım Zeynəb qəbri üstündə. Dedi, ey qanlı baş zikr eləyən ayəni zədə. Allah söz belə gəldi Şami xiyabanlarında qanlı baş dolandıranda Mola Hüseynin o neyzə başında o başına daş atlar Aman Kufiyanın əlindən Onlar iki Əli İbn Əbi Talibin süfrəsində nanı nəmək yemişdilər Çıxdılar damlar üstünə, qurfələr üstünə Şüratan kim, daşatan kim Xanım Zeynəbdən sual olundu bədi vaqeyi Kərbəla Ey Əlinin qızı Zeynəb, sənə bu vaqeyi aşurada hansı zaman çətin oldu? Xanım əllərin qoydu qoyduna, elə ağlıya ağlıya dedi Əşşam, əşşam Şamin xiyabanlarında atamın süfrəsində düz söyləyənlər qardaşımın qanlı başına daş atdılar. Yüzün söyürdü qanlı qardaşın o qanlı başına. Dedi Hüseyin, sənam verirəm nənon zəraya ya qardaş. O ləhli hicazı ilə Qur'an oxublar, biz xaricidə edirik. Suriyə kəhvidən ayı yenno. Hər kəs onu təşrih edə bilsə dolu kitab mənası var. Mola Hüseyin ağa bu ayəni tilavət elədi. Ənə kanu, ənə əshab əl-kəhəf və rəqəymi kanu min ayatına əcəbə. Dolu kitab mənası var. Gördülər qanlı dodaqlar tərpəşdi bu ayəni oxudu. Xanım Zeynəb dedi, gördünüz biz Şam-ı Şam-ı Biz Hüseyin ibn Əli qardaşımın başında o Muhammed-i Ali Muhammed'in balalarıyıq biz. Allah səni yandı verir Muhammed-i Ali Muhammed'in hürmətinə. Hər kəsində dərdi, mərizi, giriftarısı var. Muhammed-i Ali Muhammed hürmətinə bu gecə hamının dərdinə dəva elə. Çər, çər. İltimas-ı dua eləyiblər 25 il, 30 ildir qardaşı. Toy eləyib bu uşağı olmur. Allah'a and veriyor rübabın ağlar gözlərinə. O balavay nalasın. Zəmani kimam Hüseyin ağa gəldi, ağa gəlirdi Əliyə əsqəri apara meydana. Gəldi xanım Zeynəb bacısının xeyməsinin qabağında durdu. Bacı Zeynəb, Zeynəb gəldi deyir ki, utanıram rübabı. Hüseyin əmən bə utanıram rübabıdan gedən balası əsqəri yalab. Xanım Zeynəb getdi rübabın xeyməsinə rübab. O aşmayan gülü ver Hüseyin apar. Dedi ey dudimanı zəhrada dünyaya gələn Zeynəb mənə bir az möhlət ver xanım rübam möhlətini edirsən balam gedib düşmən qabağına qoy geyindirin balam alquma təbirüdü balanı saldı yola Allah hamdi verdik rübabın o ləhzəsinə cəmi oğlad olmayanlarla bu əziz qardaşımın da hacəti inşallah bərabərdə bir xeyr olsun Oğladı zükur inayət eləsin inşallah. Dedi Zeynəb, ey qanlı baş zikr eləyən ayəni zədə. Zeynəb kəcar əsinə salam sayəni zədə. Gəlmişəm
Sinem gəbrimin üstünə indin olub bəs məni yaddan çıxardımızdan asudə əzrəri alıb ağuş həyatımızdan Eyzədə aləmini aldın nə zülfünü oldun bat nə bayiş və çaldın sual elədi vurdum başımı məhmilətə qancələ